Missiyasının binasının önündəyəm, inzibati binasının önündəyəm. Sağ, sol tərəflər buraxılıb. Sağ, sol tərəflər ümumiyyətlə bağlanılıb. Giriş, çıxış məhdudlaşdırılıb. Ümumiyyətlə məhdubat işçiləri sizinə heç kəs buraxılmır. Burada gördüyünüz bu yarım tikilidə isə deməli polis maşınları gətirilib. Bunun içərisinə avtobus vardı. Buyurun. Ümumiyyətlə Mərkəzi Seçki Komissiyasının önünə mətbuat işçiləri istisna kimsə buraxılmır. Deməli, 18 hərəkatının başqanı Ruslan İzzətli Nərmanov rayon polis idarəsindədir deyilənə görə İlqar Məmmədov saxlanılıb polis tərəfindən. Müsavat Partiyasının başqanı Arif Acılının evi bir neçə dəqiqə bundan öncəyə qədər mühasirədə idi. İndi bundan vəziyyət nə yerdədir? Deməli, əraziyə xeyli sayda post patrullar cəlb olunub. Kadrlardan gördüyünüz kimi yarımça tikilinin içərisinə avtobuslardır gətirilib. Hazırda saat 13:30 olan məlumat budur. Deməli siz yəqin ki qarşı hissədən görürsünüz. Təxminən yolun 600-700 metrliyində artıq yol bağlanıb iki tərəfli. Nə giriş var, nə çıxış. Deməli, Bakı şəhər baş polis idarəsindən D18 hərəkatının üzvlərinə məlumat bildiriblər ki, Ruslan İzzətli barədə məlumatımız yoxdur, amma mən üzvləri ilə əlaqə saxladım. Onlar qeyd etdilər ki, Ruslan İzzətlini Nərmanov metrosu yaxınlığında olan ofislərindən polis əməkdaşları götürüb aparıb.